Canlı yayımlanır. Bir daha nəzərinizə çatdırım. 012-497-46-25 studiya məxsus nömrədir. Əlaqə saxlamaq istəyənlər varsa, Nərgiz Tibb Mərkəzinin baş həkimi, terapevt Məlahət Qəhrəmanova studiyamızın həkim qonağıdır. Məlahət xanıma sualı olanlar varsa, canlı efir vasitəsilə qoşula bilər. Məlahət xanım, xoş gördük sizi. Çox sağ olun. Necəsiniz, necə gedir işlər? Şükür Allaha, çox sağ olasınız. Təşəkkür edirəm, yenə studiyamızdasınız. Saç və baş dərisinin problemlərinə bir daha toxunmaq istəyirik. Çünki artıq deyərdim ki, gənc bir sahədir tibb elmində bu sahə. Əvvəllər əlbəttə bir bununla yalnız dermatoloqla məşğul olurdu. Amma amma dermatoloqla daha çox, dəri həkimlər daha çox məşğul olduğuna görə hal-hazırda demək olar ki, terapevt həkimlər də daha çox anlayır. Nəyə görə? Çünki biz həkim konsultant olaraq ilk növbədə elə terapevt həkimlərlə məsləhətləşirik. Ağrı, problem olan nahiyələri, ümumiyyətlə şikayətlərimizi, simptomatik əlamətləri sadalayırıq və orada olan yönəltmələr, doğru istiqamətlər terapevtlər tərəfindən aparılır ki, bu mövzuda deyərdim, biz çox şanslıyıq, qarşımızda bir terapevt həkim əyləşib. Saçda və dəri problemimiz varsa, saç dərisində olan problem, nə etməliyik? Biz təbii ki, bugün trixoqrafiya elmi çox geniş yayılmış bir elmdir. Saçla məşğul olan yəni alimlər, bugün çox ixtisaslaşmış həkimlər, demək olar ki, bir çox nailiyyətlər var bugün dünya səhiyyəsində. Amma burada saç və dəri problemi daimi problem olaraq qalır. Yəni, elə bir məqamlar var ki, bugün mən ən çox total alopeciyadan danışmaq istərdim. Bugün həqiqətən də bu mövzu haqqda danışanda hər bir kəs onu deyir ki, burada müalicə olunmur. Sebariyalara gəldikdə isə saçın ən çox yayılmış xəstəliklərindən biridir ki, burada da həmişə deyilir ki, sebariya sağalmır və uzun müddət demək olar ki, müalicə tələb edir. Burada təbii ki, dəmirovlarda yan keçmək olmaz, göbələk xəstəliklərindən yan keçmək olmaz. Bunlar demək olar ki, uzun illər davam edən xəstəliklərdir və bundan əziyyət çəkən bir çox insanlar var ki, illərlə bu xəstəliklərlə demək olar ki, sağalmaz olaraq yol yoldaşıdırlar. Və bunlar uzun müddət bu xəstəlikdən əziyyət çəkərək yaşayırlar. Bugün biz öz təcrübələrimizə arxalanıb, əsaslanaraq deyirik ki, hər bir xəstəliyin illər keçdikcə çözümü olduğu üçün, onların müalicə mərhələləri olduğu kimi, burada da bizdə yeniliklər var ki, burada mən onu qeyd etmək istəyirəm ki, bugün mənim hazırladığım bu preparat sayəsində həmin demək olar ki, yağlı sebariyalara, quru sebariyalara çox-çox deyərdim ki, son olmuş olur. Çünki illərlə əziyyət çəkən xəstələrimizdə biz bu effekti alırıq və görürük. Ona görə ki, yeniyetmə yaşlarında, gənclərdə, lap uşaqlıq yaşlarından, yetkinlik devrində, keçid devrində də bu xəstəliklərlə üzləşən insanlar var. Ümumiyyətlə, uzun müddət bunlar müalicə olunmadıqda, xronika hala keçərək təbii ki, sağalmaz bir xəstəliyə çevrilir. Amma bugün onu da qeyd etmək istərdim ki, bu tək dərinin problemi deyil, həmçinin də daxili problemlərlə birbaşa əlaqəlidir. Çünki bilirik ki, daxili orqanlarda gedən patologiyalar mütləq dəridə, saçda, dırnağımızda, məsələn, üzün nahiyəsində bir çox yerlərdə özünü biruzə verə bilir. Dəri kəpəklənməsi, qaşınması, həddindən artıq səpkili olması, qızartılı olması, bəzən hətta ona psoriaz deyərək illərlə müalicə olunmayan xəstələr var ki, bugün şükürlər olsun ki, bunların əksəriyyətində biz çox müsbət nəticə alırıq və onların sağalmalarının şahidi oluruq. Yəni, illər keçdikcə tibb elmi inkişaf edir və yeniliklər həmişə mövcud olduğu kimi, bir çox xəstəliklərin çarəsi olduğu kimi. Yəni, biz deməzdik ki, tək biz bu işlə məşğul olub tapmışıq. Dünya ölkələrində də bugün saç uzmanları, saç ixtisaslaşmış saçla məşğul olan alimlər, həkimlər saçlarda çox böyük nəticələr ala bilirlər. Bilirik ki, saçların tökülməsi bir çox səbəbdən olur ki, bunlardan ilk öncə ali sinir sistemi gərgin olan insanlarda, xəstəliklərlə üzləşən insanlarda, stres keçirən insanlarda təbii ki, bu hallar uzun müddət davam edə bilir. Həmçinin bu endokrin xəstəliklərin sayəsində də, məsələn, bu saç tökülmələri müşahidə oluna bilir. Mədə-bağırsaq sistemi xəstəliklər, parazitar xəstəliklər, dərinin öz parazitar xəstəlikləri belə saç tökülməsinə gətirib çıxara bilir. Biz çalışırıq ki, daimi açıqlama verək ki, insanlarda hansı əlamətlər olduqda həkimə vaxtında, anında müraciət etməlidir. Ən çox bu kiçik yaşlı yeniyetmələr arasında daha çox yayılır və uzun illər bəzən o saç tökülməyə də bilir. Ona görə bu qaşınma, səpki, kəpək, qızartılarla, o səpkilərlə illərlə yaşayırlar. Amma müəyyən vaxt keçdikdən sonra
onlar görürlər ki, oca saçlarda tökülmə başladığı vaxtda bunlar həkimə müraciət etməyə başlayırlar. Ya o keçəllik yarandıqda, oğlan uşaqlarında görürsünüz ki, qabaq nəhiyyədə tökülən saçlar, görürsünüz ki, hazır narahat olanda həkimə müraciət edirlər. Amma yaxşı olar ki, o hansı anlarda ki, həmin səpkilər, qaşıntılar, yəni o kəpəhlənmə göründükdə buna həkimə müraciət etsinlər. Bu dediyimiz məqamlar gözlə görünə biləcək bir məqamlardır. Bəli. Kəpəklənmə, qaşınma, səpki və s. iltihab, ilaxır. Amma biz bəzən hər zaman deyirik, həkimə, axı, biraz öncə də özünüz vurguladınız ki, həkimə nə zaman müraciət etmək lazımdır? Dediyimiz bu simptomatik əlamətlər olarsa, digər halda normal vəziyyətdə də insanların saçı tökülər. Məsələn, mən öz üzərimdən bir misal çəkim. Mən bilirəm ki, əgər mən stres keçirən bir insanamsa, həyatım, iş rejimim streslə bağlıdırsa, əlbəttə burada müəyyən dərəcədə tökülmə olacaq. Yəni, bu o demək deyil ki, mən dərhal məsəl üçün səsə küyə salıb həkimə getməliyəm. Bəli. Xeyr. Yəni insan bir həyat tərzini düşünür. Bəli. Və ya hər hansı bir xəstəlikdən əziyyət çəkirəmsə, misal, onunla bağlı bir dərman qəbul edirəmsə, bununla bağlı tökülə bilər. Yəni bəli, təbii ki, uzun müddət antibiotiklər. Bəli, qəbul edən insanlardır. Bəlkə də insanımızın çoxunda bir biz ara, yəni dediyimiz bu məlumatları doğru başa düşməməkdə fərq bundan ibarətdir ki, çoxları elə hər tökülən saçda həkimə qaçıb yanlış bəli. Müalicələr. Məsəl üçün çox doğru. Baxın, biz həqiqətən də həyat tərzi olaraq hər bir insanın öz həyat tərzi var. Ola bilər ki, həyat tərzi olaraq insanlarda stres faktoru işlə əlaqədar, yəni o həyat tərzindən asılı olaraq daimi streslə yaşayan insanlar var, iç saçları tökülməyə də bilər və tökülə də bilər. Təbii ki, bunu hər kəs özü özlüyündə bilir ki, bunda hansı faktorlar daha çox bunda var ki, bu saçlar tökülür. Baxın, biz parazitar xəstəliklər deyirik. Bəzən siz dediyimiz kimi, bəzi insanlarda adi qıcıqlanma, əsəbi gərginlik olan ən adi bir şeyə məsələn, əsəbləşən insanlar var. Onlar birinci ilk növbədə təbii ki, həkimə müraciət edərək sinir sistemini tənzimləməlidirlər. Bu öz yerində. Amma saçda yaranan problemlər üçün siz dediyiniz kimi, əgər onu aradan qaldırmırıqsa, o stresi biz azaltmırıqsa, gedib həkimə müraciət bunu gedib həkimə müraciət edib saç müalicəsi almaq təbii ki, doğru deyil. Doğru deyil. Amma biz əsasən danışırıq ki, elə insanlar var ki, həqiqətən xəstəliklərini də bilir. Müəyyən faktorlar, müəyyən səbəblərdən saçın tökülməsini o dərəcəyə çatdırırlar ki, məsələn, cavan 18 yaşında, 20 yaşında qız uşağına gəlir, tamam qabaq hissədən saçlar tökülüb. Mən bugün ən çox, məsələn, total tökülmə ilə yanaşı alopeciyalardan danışmaq istərdim ki, çünki işə gələnə qədər bir neçə xəstələrlə onu üzləşdim ki, mədə bağırsaq sistemi xəstə olan insanlar da var ki, saç tökülməsindən üzləşə bilirlər. Bayaq qeyd etdiyiniz kimi, medikamentoz müalicələrdən, dərman preparatlarından uzun müddət istifadə edən insanlarda da saç tökülməsi müşahidə oluna bilər. Vitamin balansının normal olmaması, mədə bağırsaq sistemi xəstəliklərinin, parazitar xəstəlikləri olan insanlarda, qurd xəstəliyi olan, askaridozu olan insanda vitamin balansı normal orqanizmə sorulmursa, təbii ki, saç tökülməsi müşahidə oluna bilər. Yəni, hər bir xəstəliyin başında daxili orqanlarda gedən patologiyalar birbaşa rolu var. İstər dəridə, saçın dərisində, başın dərisində, istər dəridə olan sızanaqlarda belə daxili orqanların birbaşa rolu var. Amma biz çalışırıq ki, saç tökülmələrindən danışaq və bugün total alopeciyalar dediyimiz tam keçəlləşmiş saçlar var ki, biz gələn verilişimizdə mən sizi də məlumatlandırdım ki, həmin xəstələrin iştirakını təşkil etmək istərdik. Ay, Məlad xanım, hər dəfə söz verirsiniz, səbirsizliklə gözləyirəm. Mən çox, mən görmüşəm, mən ona görə istəyirəm ki, insanlar da görsün. Ona görə səbirsizlənirəm ki, dəvət edək, gəlsin. Bizdə keçən dəfədə, məsələn, o kadrlar var idi. Bəli. Yəni, biz çalışırıq ki, həmin kadrları, məsələn, gətirək gündəmə. O xəstələrin bura gəlməsi, bəzən hamı onu qəbullana bilmir. Onlar gəlməsin, biz gələk, kamera göndərək. Onun kameranı, pajalısı da o problem deyil. Təşkil Amma çoxları utanır, onlar efirə çıxmağa... Daxili orqanlarda bəzən gedən patologiyaları sağalmanı müşahidə edə bilməsək də, saçda, dəridə olan effekti hər kəs gözü ilə müşahidə edə bilir. Bugün bunu qeyd etmək istəyirəm ki, malik olması bunun bitki tərkibli olmağıdır. Burada biz qaşınmalardan, səpkilərdən danışırıq. Burada hər bir bitkinin farmakoloji təsiri və kimyavi tərkibinə görə burada seçilib bu bitkilər və onların antiseptik təsirə malik olduğu üçün, antimikrob əleyhinə olduğu üçün saçda olan qaşınmalar ki,
Saç balzamlarımızın və gellərimizin üstünlüyü ondadır ki, yeni tüplərin əmələ gəlməsində, tük folikulunun tam sağlam yetişməsində bizə yaxından kömək edir. Daxili problemləri nə qədər vurğulasaq da, yerli müalicənin yetərli olmağı və keyfiyyətli olması önəmlidir. Çünki yetərli olmaq ona görə deyirəm ki, əgər məsələn bir çox xəstələr, məsələn dünən gələn xəstələr arasında həddindən artıq çox müəyyən dərman preparatlarından istifadə edib 8 ildir, deyir ki, gəzmədiyim ölkə qalmayıb, Gürcüstanda olub, İranda olub, bir çox ölkələrdə olub, amma nəticəni ala bilmir xəstə. Nədən? Uzun müddət qarmanal dərmanlardan istifadə etməklə yaranan saçlar təbii ki, qalıcı ola bilməz. Bizim müalicənin üstünlüyü ondadır ki, biz daxillə yerli müalicəni paralel apararaq qalıcı tüklərə sahib oluruq. Çünki qalıcı tüklərin olması üçün də natural müalicələr daha effektiv və daha dəyərlidir. Çünki mən burada bunu ona görə əminliklə danışa bilirəm ki, bəlkə də bir 3 il, 5 il bundan qabaq bu əminlik məndə olmaz. Amma bugün apardığımız təcrübələr, apardığımız effektlər, gördüyümüz nəticələr bugün bizi bunu yəni tam əminliklə deyə bilərik ki, istənilən saçın tökülməsində, illərlə saçı olmayan insanlarda biz bu effekti alırıq. Və bu nəticəni də yəni biz balzamımızın sayəsində daha effektiv nəticə almış oluruq. Buyurun. Xanımlara səslənməyinizi istəyərdim, doktor. Çünki gəlin razılaşaq, bəziləri fit bədən deməzdim, amma normal bədən quruluşuna sahib olmaq istəyənlər var. Evdə iş görə bilmir və s. özünü geyim keçimdə narahat hiss edir, stil bədən çəkisini azaltsın. Amma bu və ya digər mənbələrdən, hətta efirlərdən belə bildi-bilmədi, hər hansı bir pəhrizi götürərək, oradan lazımlı komponentlərdən orqanizmi uzaqlaşdıraraq müəyyən dərəcədə problem yaşayırlar və bu pəhrizlər belə saç tökülməyə gətirib çıxardı. Çünki biz deyirik, problem varsa daxildə, hamı daxilində xəstəliyi axtarır. Daxildə xəstəliyi axtarmaq lazım deyil. İlk olaraq düşüncəmizdən başlayaq. Biz həyat tərzimizə bir diqqət yetirək, biz nə yeyirik, nə qidalanırıq, dərman qəbul edirikmi, əsəb keçiririkmi, görəsən nə var? Yəni, o amili tapandan sonra inandırım ki, o saç tökülməsini də qarşısını almaq mümkün. Bəli, çox doğru bir yanaşmadır. Siz həqiqətən də o yanaşmanın üstünlüyü ondadır ki, daxili orqanlarda olan vitamin balansları, minerallar, zülallar yetərincə olmadıqda saç tökülməsi ola bilər. O arıqlama prosedurları dediyiniz, bəli, hər bir kəs, hər bir qadın normal formada olmalıdır. Məsləhət, həkim dietoloq məsləhəti ilə. Həkim dietoloq, bəli. Həkim dietoloq bugün Azərbaycanda çox azdır. Çünki bizdə belə bir institut, belə bir mərkəz deyərdim ki, fəaliyyəti yoxdur və onlar da öyrənirlər bəzi ölkələrdən, bu çox gözəldir və çox yaxşıdır ki, amma həkim dietoloqlar onu bilməlidirlər ki, xəstə aldığı pəhrizlərdən sağlam qidalanma olmadıqda o dediyiniz problemlərlə üzləşə bilərlər. Həmin saç tökülməsi də, dərinin sallanması da, dərinin tüntləşməsi də, ləkələrin artması da, orqanizmin funksiyasının pozulmasında bir çox, məsələn, negativ hallarla üzləşə bilərlər. Əgər bugün biz danışırıqsa ki, normal saçlara sahib olan insanlar, düzdür, pəhriz saxlayan zaman, baxın, əgər o insanın balansında həmin o minerallar, o vitaminlər, hər bir yediyimiz qidanın tərkibi var. Və bugün yaşlı nəsil dieta saxlayaraq arıqlamağa meyil edirsə, o lazımı zülalı qəbul eləmirsə, orada o heç bir effekt ala bilməz. Kollagenlə zəngin olan qida dərini gözəl saxlaya bilər, saçları gözəl saxlaya bilər. Minerallarla, məsələn, dəri qatı mineralları su balansını tənzimləyən bir orqandır. Dərinin özü su balansını tənzimləyir və mineralları saçımıza ötürür, dərimizə ötürür. Əgər orada o yediyimiz qidalar keyfiyyəti normal deyilsə, təbii ki, biz saç tökülməsindən də üzləşə bilərik, dərimizdə də problemlər yanana bilər, hətta dediyiniz kimi səhhətimizdə də o demək olar ki, problemlərlə üzləşə bilərik. Bu bilirsiniz nə yaxşı? Bir evdə 3 uşaq var, hər birinin yaş fərqi var. Əlbəttə, az qida olanda ağlayan və ən balacasına yeməyə verəcək. Niyə? Çünki onun anlayışı yoxdur, o dərk etməz, o başa düşməz. İlk onu sakitləşdirməyə çalışacaq. Orqanizm də elədir. Biz yediyimiz qidanı az miqdarda yediyimizdə, yəni bildi-bilmədi saxlayan pəhriz saxlayan insanlara səslənirəm burada. Yediyimiz o faydalı komponent az gələndə həyatı vacib orqan nədirsə, beyin dərhal ora göndərir. Yerdə qalır tük. Tük həyatı vacib orqan olmadığına görə keçir arxa plana. Həqiqətən keçəl də gəzə bilər. Keçəl də gəzə bilər. Beyin deyir ki, mən keçəl də gəzə bilərəm. Zəhmət
zəhmət çək, get həkimə, həkim nə lazımdır müayinə, müalicəni təyin etsin, ondan sonra mən də bütün orqanları lazım olan komponentlərlə zənginləşdirim. Bu bir kobud misal idi, amma hər Amma yox, çox yerində olan bir misal idi. Amma mən onu deyim ki, həqiqətən də, baxın, saç minerallarla daha çox qidalanır. Əgər biz kalsini lazımı qədər qəbul eləmirsə, sinki lazımı qədər qəbul eləmiriksə, saçın tökülməsində dəmirin böyük rolu var. Bu, təbii ki, müəyyən insanlarda qan ağrısığı, anemiya ilə yanaşı saç tökülmələr çoxdur. Amma biz yediyimiz normal, natural qidalarda bioloji aktiv maddələr var ki, o orqanizm üçün çox önəmli maddələrdir ki, bu da tənzimlənmədikdə təbii ki, saç tökülməsi mümkündür. Biz çalışırıq ki, məsələn, buradan onu aşlayaq ki, əsasən saç tökülməsi ilə yanaşı dəridə olan problemləri aradan qaldırmadan o saçların tökülməsinin dayanması mümkün deyil. Çox xəstələr gəlir ki, mən getmişəm saç tökülməsi üçün filan-filan nə qədər, məsələn, müalicələrdən istifadə eləmişəm. Amma yetərincə olmayıb və saçlarım tökülür. Biz ultrasəs müayinəsi, saç müayinəsinin, mikroskopik müayinəsində biz görürük ki, dəri nə gündədir? Qabıq var, qızartı var, səpki var, kəpək var. Dəri sağlam olmadığı halda o saçı necə saxlaya bilər? Mikro iltihablar var. Əgər bu dəri sağlam deyilsə, təbii ki, saçı saxlamayacaq. Ona görə, yəni bu məqamlara bəzən xəstələr diqqət ayırmalıdır. Məsələn, dərinin göbələk xəstəlikləri var. Bu bir çox səbəbdən yarana bilir. Bu xəstəliklər. Ona görə bunu vaxtında və anında düzgün istifadə etmədikdə, düzgün saça qulluq olmadıqda, onların qarşısı alınmadıqda təbii ki, saç tökülməsi daha çox get-gedə sürətlənə bilir. Təşəkkür edirəm. Məlahət xanım Nərgiz klinikasının baş həkimidir, tibb üzrə fəlsəfə doktoru, 7 Azərbaycan patenti, 4 Evra Asiya, 1 dünya patentinin sahibidir. Sevə-sevə də hər dəfə bunu oxuyuram. Nərgiz klinikasında bir çox tibbi xidmətlər göstərilir və xüsusən də buradan qadınlara, ginekoloji sahədə əziyyət çəkən insanlar var ki, onlara səslənmək istəyirəm. Eroziyalar, qadınlarda birincili və ikincili sonsuzluqlar, hər cür hormonal pozğunluqlar, iltihabı xəstəliklərin müalicəsi ilə bağlı ginekoloqlara müraciət edə bilərsiniz. Nərgiz klinikasında bütün bunlar həyata keçirilir. Bə. Telefon nömrələrini xatırladım. 012-541-7070-051-388-7070. Məlahət xanım, ginekoloq həkim Nərgiz klinikasından səhvləmirəmsə... Çoxdan var, həmişə olub. Bizimlə nədənsə həm söhbət bugün, olunur. Bilsiniz, nəyə görə söhbəti? Onların indi bugün aksiyaları var. Da, onu aksiyanı qeyd eləməyiblər. Yəni, həftənin 3 gününü sabahdan aksiya olacaq. Yəni, həkimin konsultasiyası ödənişsizdir. Deməli, 18-19-20-si tarixlərində konsultasiyalar ödənişsizdir. 20-sini deməzdim. O zaman bugündən deyək, 17-18-19-u. Bəli. Bəli, konsultasiyalar ödənişsizdir. Xanımlar müraciət eləyə bilər. Bəli, istənilən kəs konsultasiya üçün müraciət eləyə bilərlər. Biz uzun müddət, məsələn, bir çox xəstəliklərdən danışırıq, amma saçın tökülmə prosedurlarını biz, məsələn, dəfələrlə deyirik. Saç tökülməsi probleminin, istənilən problemi bugün Nərgiz klinikasında tam həllini tapmış olur. Saçın çıxma müddəti var. Bəzən buradan yanlış anlaşılmasın. Balzamı bir dəfə çəkməklə saçların, gəlirlər xəstələr, deyir ki, məsələn, doktor, çəkdim, saç tökülməm dayanıb. Deyirəm, o yetərli deyil sizin üçün. Çünki saçın müalicəsi 3 aydan 6 aya qədərdir. Bir aya aparılan saç müalicəsi heç vaxt effekt verməz və bir ay ərzində çıxan tüklər heç vaxt qalıcı ola bilməz. Ona görə saçın müalicəsi, çünki dəri altı toxmalarda folikulların yetişməsi üçün saçın müalicəsinə vaxt lazımdır və o düzgün aparlarsa, yerli müalicə ilə yanaşı, daxili müalicələr aparlarsa, tam effektiv təsirə malik olur və o demək olar ki, saçın tam tökülməsinin qarşısını almaqla yanaşı, biz bugün tökülmənin qarşısını əminliklə deyə bilirik ki, istənilən saç tökülməsinin qarşısını ala bilirik. Amma yeni tüklərin əmələ gəlməsi üçün biz daha çox maraqlıyıq və buna da nail oluruq. İstənilən yaşda, istənilən saç tökülməsindən, istənilən demək olar ki, illərlə tökülmüş saçları belə bərpa etmək bugün buradan əminliklə deyə bilərəm ki, mümkündür. Heç saç əkilməsinə yönəltdiyiniz xəstə olub? Mən deməzdim. O son məqamdır ki, mən onu, yəni mən bu nəticəni ala bilirəmsə, nəyə görə yönəltməliyik biz ona? Mənim heyfim gəlir o insanlara. Hətta saç əkilən insanlar bizə müraciət edirlər ki, məsələn, o vaxtı əkdirmişəm, indi azalıb, ya tük diblərində iltihablar görüb, yara halında, çox, məsələn, əkilmədən sonra problemli saçlar
çox müraciət eləyirlər bizə. Yəni onların da biz yəni tam müalicəsini həyata keçirə bilirik. Bizim məqsədimiz sırf müalicədir. Yəni müalicə yönülü də demək apardığımız müalicələrdən də istənilən kəs istənilən nəticəni ala bilir. Məlahət xanım, niyə o zaman deyirlər saç parıldayırsa, işıldayırsa, başqa nə ad verim bilmirəm. Yəni düzdür, orada tük bitməz deyirlər. Çox gözəl. Onu deyirdilər. Bugün biz buradan deyirik ki, istənilən xəstəni göndərib o effekti ala bilərlər. Və bunu biz şahidiyik və o xəstələrimiz. Bizdə ümumi statistika aparılır və mən o doktorantura işimi ki, təzə götürmüşəm. Orada apardığım yeganə bir bitki var ki, o dünya statistikasında mən araşdırma tərkiblərinə görə o bitkinin Azərbaycanda, məsələn, bugün tapmışam və o bitkinin üzərində öz doktorantura işimi qurmuşam. Nəyə gətirmək istəyirəm? Bugün mən əminliklə bu görmədiyim iş haqqında mən əmin olaraq danışa bilmərəm. 18 il, 12 il tükü olmayan bir insanda, bugün mən o tükləri görürəmsə, ondan o yana mən ikinci bir kimisə nəyisə mənə. Çünki onlar köhnə statistikalara görə işləmədikləri iş üzərində. Mən bu işim, mənim işimdirsə, mən onun üzərində sevinç olaraq, sevinərək mən bu işi əminliklə ona görə deyə bilərəm ki, mən bunun üzərində, mənim patentlərimdə də görmüşsünüz ki, 4 ilə bunun patentini almışam və bir 20 ilə yaxındır mən bu saçla məşğulam və son illərdə aldığım nəticə mənə o qədər sevindirir ki, yəni mən bunu əminliklə hər bir kəsə deyirəm ki, istənilən saçların bərpası mümkündür və biz onu bu balzamın sayəsində əldə edirik. Yerli müalicələrdə bunun əvəzi yoxdur. Çünki birbaşa folikulun yetişməsində və onun tam bərpasında. Mən sizə keçən verilişlərimdə də dedim ki, mən bunu elmi tədqiqat araşdırmasını 2-3 ölkəyə göndərmişəm və nəticələrimin çox müsbət və gözəl oldu. Mən buna beynəlxalq sertifikat almaq qərarında yox, almalıyam və alacağım. İnşallah. Bəli, mən hər şeyi çox əminliklə deyirəm. Ona görə ki, bu effekti görmüşəm və illərimi qoymuşam mən ona. Ona görə bugün bu nəticəni görürəmsə, mən ona əminliklə deyə bilərəm. Buradan belə bir nəticəyə gələk. Yəni, Məlahət xanım demək istəyir ki, keçəl də olsan, yerli, ocaqlı, yəni nə, hansı fərq etməz, tökülmə varsa, saç problemi, əziyyət çəkirsənsə saç tökülməsinə müraciət et. Amma bu demək deyil ki, nümayiş etdirdiyimiz balzamlar və s. sadəcə bunlarla saç yerinə gəl, bərpa olunur. Xeyr, Məlahət xan bir terapevt, həkimdir və Nərgiz klinikasında ətraflı müraciət edən pasiyenti, yəni tökülmənin səbəbini araşdıraraq, bizi də elə ən çox qıcıqlandıran budur. Getdiyimiz həkimlərin bir çoxunda, yenə deyirəm, hamısına şamil etməyək, çünki doğru istiqamət verənlər də az deyil. Doğru istiqamət vermədən, səbəbi araşdırmadan saç tökülmənin qarşısını ala bilmirlər. Biz də keçəlləşməyik, deyək, gedib saç əkdiririk. Məlahət xan da deyir ki, saç əkdirmədən gəlin, səbəbini mən tapacağam. Mən onu i̇stər qəbul etdiyin dərman olsun, istər hormonal balans pozulsun, istər autoimmun problem olsun. Çünki biraz öncə dediniz ki, folikulun yetişməsində, bax, mənim diqqətim ora getdi. Çünki autoimmun problem olanda burada folikullar yad cisim kimi qəbul olunur və bütün bu autoimmun səbəbdə olsa belə, olmasa belə, yəni Məlahət xan bunu araşdırıb, effekt alırıq. Bəli, effektini əldə edəcək. Bir söz deyim, siz autoimmun xəstəliklər deyiriksə, yəni hormonal balans deyiriksə, elə fitoqarmon tərkibli bitkilər var ki, hətta qadınlarda belə ginekoloji xəstəliklərdə belə, mən heç vaxt o temanı açıqlayıb, çox dərinə getmirəm, folikulun yetişməsində qadınlarda o fitoqarmon tərkibli bitkilərin sayəsində biz onu bitkilərlə bunu tam müalicəsinə apara bilirik. Amma yəni burada istifadə olunan bitkilərin dəyərindən danışıram. Bəzən belə baxdıqda onları bir sadə bitkilər kimi görmüş ola bilərsiniz. Çoxu da yoxdur orada, mən əminim. Yox, mən öz sekretim təbii ki, o məndədir. O mənim öz, Allah gələsə istəyəsəm, o bəlkə də onun tərkibini daha zəngin edərək, onu da gələcək daha bir tez vaxtda əldə edə biləcək. Yəni, bu bəzi məqamlar var ki, bu bitkilərin tərkibində olan dərman maddələri, farmakoloji təsiri, kimyavi tərkibi və insan orqanizminə olan təsir mexanizmi var. Bu seçilən bitkilərin heç biri sıradan bir bitki deyil. O bitkilərin təsir mexanizmini doğru düzgün bilən insanlar bilir ki,
onun dəyəri və effekti nədir? Azərbaycan florasının o qədər zəngin bitkiləri var ki, bugün mən, məsələn, araşdırmalarımda Fiziologiya İnstitutuna da müraciət edirəm, işlərimlə bağlı, yeri gələndə Botanika İnstitutuna da müraciət edirəm, Tibb Universitetimizə də. Mən üç institutun üçündən də bizim professorlarımızla, alimlərimizlə həmişə konsultasiyalarımız var, məsləhətlərim var, onların məsləhətlərinə ehtiyacım var. Yəni, mənim araşdırıb hazırladığım preparatın hər biri ölçülüb, biçilib və illərlə işlənmiş bir preparat. Hı-hı. Bu bizim irsi sənətdir. Biz, mənim nəslim, məsələn, anam da, nənəm də, nənəmin nənəsi də bizdə loğman olublar. Amma bugün mənim verdiyim bu araşdırmalar elmi əsaslıdır. Onlar ola bilər ki, illərlə körtəbiyi işlənilib, amma o effekti onlar görüb. Hı-hı. Və bugün bütün dünya ədəbiyyatında, İstər Hipokratın dövründə, istər İbn Sinanın dövründə, istər bir çox alimlərimizin yəni bugün Amerikanın Texas ştatında keçirilən o 2014-cü ilin məsələn nəticələri statistikası var idi ki, orada doğal tədavinin bitkilərə dönüşün nə dərəcə ola bilər ki, illərlə körtəbiyi işlənilib, amma o effekti onlar görüb. Hı-hı. Və bugün bütün dünya ədəbiyyatında, istər Hipokratın dövründə, istər İbn Sinanın dövründə, istər bir çox alimlərimizin araşdırmalarında bitki toplularının, bitki müalicələrinin daimi üstün yeri olub. Yəni, bugün Amerikanın Texas ştatında keçirilən o 2014 apararaq, bayaq dediniz ki, Məlahat xan daxili orqanları nəzərə alaraq saçlara yanaşır. Ümumi tökülmələrdə, ümumi qaşınmalarda hər kəs istifadə eləyə bilər balzamları. Amma antitoksin burada deyə, mən bütün xəstələrimdə daxili detoksikasiyanı aparıram. O ödün yulma prosedurasını bəzən qəbul eləməyən bir insanlar var ki, ödün yulması nə verə bilər? Amma bugün onu əminliklə deyirəm ki, bədəndə olan o medikamentoz müalicələrdən, yediyimiz qida qalıqlarından, olan bağırsaq xovlarında yığılıb qalan bağırsaq daşlarından azad olmaq üçün o şlaklardan birbaşa bitki tərkibli qidaların çox önəmli və müalicələrin yeri var. Ona görə ki, açın ədəbiyyata baxın, bitkilərdə olan detoksikasiya, həzmi yaxşılaşdırma orqanizm üçün keçən dəfə verilişimizdə də peptin maddə zəhərli maddələri orqanizmdən xaric eləyirik. Sistemi də bərpa etmiş oluruq. Maddələr mübadiləsini də bərpa etmiş oluruq. Orqanizmin təmizlənməsi parazitlərdən o zaman müalicə etmək vasitə bəli, daha çox effektiv nəticəni almaq mümkündür. Təşəkkür edirəm. Bir daha xatırladım, Nərgiz Tibb Mərkəzinin baş həkimi, terapevt Məlahət Qəhrəmanova studiyamızın həkim qonağıdır. Sualı olanlar varsa klinikaya da müraciət eləyə bilər. Bir daha nəzərinizə çatdırım. Bugün yanvar ayının 17-si, 18-i, 19-u olmaqla 3 gün müddətində klinikada qadına müraciət eləyərək ginekoloqun konsultasiyalarından ödənişsiz yararlana bilər. Eroziyası olanlar və ya qadınlarda birincili, ikincili sonsuzluq varsa, hər cür hormonal pozunluqlar, iltihabi xəstəliklər, bunu da niyə klinikalar eləyir? Çünki davamlı biz efir vasitəsilə deyirik ki, hə, maddi və s. çox xərclənir. Hətta elə insan var ki, onun heç müalicə ehtiyacı olmur, müayinəyə ehtiyacı olmur. Sadəcə dərdini paylaşa biləcəyi, konsultasiyalar üçün həkimə müraciət etmək istəyirlər və bununla bağlı psixologiyalar da körlanır ki, həmən getdim həkimdən bir söz soruşacağam, buna görə ödəniş istəyirlər deyənlər olur. Bunu da biz efir vasitəsilə bilavasitə borcumuzu da işıqlandıraq. Məhz bütün bunları nəzərə alaraq bir çox klinikalarda konsultasiyalar məhz sizlər üçün ödənişsiz olub. Gedin, bəli, həkimlə üz-üzə görüşün, probleminiz nədir? Artıq orada müayinəyə ehtiyac qalacaqsa, əlbəttə ki, fərdi olaraq yanaşılıb, dəyərləndiriləcək. Orada da yəni güzəşlər olunacaq. Olur, mən ona görə dedim, fərdi yanaşılır. Mən təşəkkür edirəm. Daha çox müraciətlər kişilər tərəfindən olur, yoxsa qadınlar tərəfindən? Çünki əziyyət çəkənlər kişilərdir, amma qadınlarda da getdikcə artıb saçlarda bəli. Baxın, həqiqətən də kişilər arasında çoxdur, amma bugün qadınlar arasında da deməzdim ki, azdır. Çünki ən çox, məsələn, müraciət eləyən xanımlarda saçlarda olan problemlərin əsas, demək olar ki, problemi qaşınma, səpki, saçın tökülməsi, ocaqlı tökülmələr həqiqətən də çoxalıb. Stres faktorları təbii özünü göstərir, bayaq qeyd etdiyimiz yersiz pəhrizlər özünü göstərir, mədə-bağırsaq sistemi xəstəlikləri, bar yeməklərindən yersiz kalorisi normal olmayan köbut qidalardan istifadə edən insanlarda, vitamin balansı normal olmayan insanlarda təbii ki, saç tökülmələr müşahidə olunur. Bayaq qeyd etdiyimiz kimi həyat tərzi də önəmlidir. Baxın, gigiyenik qaydalar özü çox önəmlidir. Bəzən dəri xəstəlik
əziyyət çəkən xanımlar çox müraciət olur ki, kürəyində səpkilər var, istər yaşlı nəsil arasında, istər yeniyetmələr arasında, bugün əllərində demək olar ki, dermatomikozları olan xəstələr çox müraciət edir. Bu göbələklərin bir növüdür, dəri parazitləri də bugün çoxdur. Və ora, o dırnaqlarda görürsünüz ki, çürümələr olur, laylanma olur, dəri, dırnaqlar kələkötürü olur. Bu kimi xəstələr bugün müraciət edirlər. Və qadınlar arasında buna daha çox rast gəlirik. Niyə? Onlar əlləri daimi suda olur. Kimyəvi, məsələn, bu qatqılarla olan şampunlardan, qabyan, yuyucu vasitələrdən istifadə etdikləri üçün onlar onu sağalda bilmir. Ona görə dəridə çatlamalar, partlamalar, ayağın altında olan, yəni bu yaralar uzun müddət onlarda narahatçılığa səbəb olur. Yəni bu xəstələr çəkinmədən istənilən vaxt klinikaya müraciət eləyərək, yəni o da yaraların sağalmasını tez bir vaxtda təmin edə bilərlər. Çünki uzun müddət onlar dermatoloji müalicələr olur. Alır. Amma yenə də görürsünüz ki, effekti zəif olur. Məlahat xanım, mən təşəkkür etmək istəyirəm studiyamıza gəldiyinizə görə. Minnətdaram dəyərli məlumatlara görə. Hər söhbət bitəndə hamı məyus olur ki, niyə söhbətimiz bitdi. Amma efir vaxtı o qədər maraqlı olur ki, çox xoş olur qarşılıqlı da. Mən minnətdarlığımı bildirirəm. Növbəti verilişlərdə yenə sizinlə həm söhbət olacaq. Xəbərlər, informasiya...